qaldı. Ay uşaqlar. Bir saniyə. Dünənki kadrı göstərin zəhmət olmasa. Zəhmət olmasa dünən... Uşaqlar, siz bilirsiniz bu uşaq kimdir? Bir saniyə o uşağı göstər... Dünən 5000 gətirən bilirsiniz kimdir? Nasfər xanımın nəvəsidir o. Nazlı. Ay Allah, mən şoktayam. Ha? Ha? Nazlı balaca Nazfəridir də. Gitti orada görüşdü onunla. Siz tanımadınız. Onlar deməyiblər də. Yox, tanımadım. Onlar deməyiblər. Mən şokda. Mən onlarla nə qədər söhbət eləmişim, tanımamışam. Bax görün, nə qədər haqlı.